Bugünkü qəhrəmanımız Xızı rayonu Tıxlı kənd sakini Mahirə Quliyevadır. Mahirə xanım Bakının üzük qaşı sayılan İçəri şəhərdə doğulub boya başa çatıb. O orta təhsilini Bakının mərkəzi adlı sanlı təhsil ocaqları sayılan 132 və 190 saylı məktəblərdə alıb. Universitetin tarix fakültəsinə daxil olan gənc Mahirə, ailənin ciddi maliyyə problemləri yüzündən təhsilini davam etdirmir və mətbəədə işə başlayır. Elə bu illərdə ona Xızı rayonunun Tıxlı kəndindən elçi gəlir və 1958-ci ildə ailə qurur. İçəri şəhərdə Xan Sarayının yaxınlığında yaşayan Mahirə Tıxlı kəndinə gəlin köçür. Şəhər qızı olmasına baxmayaraq, kənd həyatının bütün çətinliklərinə sinə gəlir. Bu həyata alışır. Mal qaraya qulluq etməyi, təndirə çörək yapmağı öyrənir və hətta Mahir aşbaz kimi yaşadığı rayonda tanınır. O, bugünə qədər də toy və yas məclislərinə aşbaz qismində dəvətlər alır. Mahirə xanımın dediklərinə görə, nənəsindən ona bir bacarıq da keçib. Bu, nəzər kəsmək, qorxu götürmək qabiliyyətidir. Həvasa, min bir dərdə dəvasa, qada balanı, dərdə balanı qovursun. Onun əlinin yüngüllüyünə Xızı cəmaatının hamısı inanır və günü bugünə kimi bu məqsədlə yanına gələnlər də var. Kəndə gəldiyi ilk illərdən Mahirə xanım kitabxanaçı kimi fəaliyyətə başlayır və təqaüdə çıxana qədər uzun illər kənd kitabxanasını idarə edir. Mahirə xanım həm də gözəl ana və qayğıkeş vəfalı ömürgün yoldaşıdır. Biz bu süjeti lentə alarkən onun həyat yoldaşı Seyfullah Quliyev hələ sağ idi və çox təəssüf ki, o dünyasını bu ilin fevral ayında dəyişdi. Çəkiliş qrupumuz adından hörmətli Seyfullah kişiyə Allahdan rəhmət diləyirik. Quliyeva Mahirə Məmmədrıza qızı. 1937-ci ildə fevralın 20-sində anadan olmuşam. Evimiz Xan Sarayına yaxın idi. Atam Əliyev Məmmədrıza fəhlə işləyirdi. Anam isə evdar qadın idi. Ailədə 5 qız, 2 oğlan var idi. Birinci sinifə 132 nömrəli məktəbi Qoşaqala qapısından getmişəm. Oranı 5-ci sinifə oxumuşam. Ondan sonra 190 nömrəli məktəbi 10-cu sinifi qutarmışam. Universitetdə imtihan verdim, tarix fakültəsinə. Ora daxil oldum, ancaq vəziyyətimiz ağır olduğuna görə oranı oxuya bilmədim. Yarımçılıq qoydum, çıxdım. Məcbur oldum, getdim mətbəyə, işə girdim. Çünki vəziyyətimiz ağır idi. O 1-2 il o da işlədikdən sonra ərizə yazdım, çıxdım. İçəri şəhərdə uşaqlığım orada keçib. İndi də şəhər yadımdan çıxmır. Həmişə onu xatırlayıram. O da yaxşı günlərimiz olub. Atamın yanına çox qohum qardaşı gəlirdi. Ancaq onlardan biri Meyralı dayı idi. Meyralı dayı evimizə gələndə hələ 10 gün toy bayram olurdu evimizdə. Sümavarı qaynadırdıq, çay təklif eləyirdik. Axır onları yaxşı-yaxşı yola salırdıq. 1958-ci ildə elçi gəldi mənə. O razılaşdı ailəm, nişanlandım. 1958-ci ilin iyun ayının 25-də toyumuz oldu. Mən Xızı rayonuna gəlin gəldim. Evləndikdən sonra 5 qızım, 2 oğlum oldu. Özüm də kitabxanaçı işlədim 37 il. Hal-hazırda təqaüdə çıxmışam neçə ildir.
83 yaşım var. Hı. 61 ildir evlənmişik. Yoldaşımın 85 yaşı var, mənim 83 yaşım. Hər işi özüm görürəm, heç kəsə möhtac deyiləm. Səhər-səhər yoldaşımın yeməyini, içməyini özüm eləyirəm. Nə lazımdır ona qulluq eləyirəm. Bir dənə inəyim var, təkcə bir dənə. O inəyə də heç kəs umud olmuram. Özüm gedirəm, əlifləyirəm, suyum verirəm, gəlirəm. Bir də işim oldu ki, hərdən yanıma xəstələr gəlir. Biri qorxur, birini nəzəri olur. Onların nəzərlərini, qorxuluğunu götürürəm. Bu mənə nənəmdən gəlir. Nənəm də nəzər kəsən olur. Hə, gəlirlər maşından evləri aparırlar məni. Gedib onların nəzərini kesirəm, qorxuluğunu götürürəm, ağır xəstə olurlar. Hə, əlim yüngüldür. Kimi əlimi dəlim deyir, o saat şəfa tapırlar. 61 ildə Xızır kəndinə gəlin gəlmişəm. Hamısından mehriban dolanmışam. Hamısı mənim xətrimi istəyir. Çox yaxşı adamdırlar. Ancaq içəri şəhər yadımdan çıxmır. Unutmuram içəri atamı, anamın gəzən yerlərini orada görürəm. Siz də çox sağ olun ki, gəlin məni lentə aldınız, unutmadınız. Çox sağ olun.